Bir gəmidir, gəmi ilə çıxırlar. Biri öz ayağının altını deşmək istəyir. Oradakılar irad tutur. Niyə deşirsən? Deyir, öz ayağımın altını deşirəm də. Deyir, sən öz ayağının altını deşirsən, hamımız boğulacaq axı. Təkcə sən boğulmayacaqsan axı. Qarşı, sən günah eləsən, hamımız boğulacaq. Deyir, özün bilərəm. Sən nə pis iş görsən, gizlində də heç kəs görməsə də ziyanını çəkəcəyik biz. Hamımız çəkirik ziyanını. Sən deyə bilmərsən, mən özüm bilərəm, nöyünürəm ki, mən heç özümə aiddir də, özvə aiddir, hamımız əziyyət çəkirik. Sən günah eləsən, hamımız boğulacaq. Daha bu ruhiyyədə heç kəs heç kəsə səhv axtarmağa çalışmıram. Sən səhvsən, mən səhv. Çünki bir söz, niyə insanlar atan səhv axtarmağa çalışır, biraz təhlil edeyim sizə. Özünü səhv görmək istəmir axı, çünki mən anlayışı ilə yaşayır axı. Tək ki, mən səhv eləməyim anlayışı ilə yaşayır, ona görə həmişə özünü düz çıxartmaq istəyir, qarşı tərəfi səhv çıxartmaq istəyir. Amma biz anlayışı ilə yaşasa, daha qarşı tərəfi səhv çıxartmaq istəməyəcək. Çünki başa düşür, gələk qarşı tərəfin səhv çıxması özünün səhv çıxmasıdır. Bizim səhv elə hamımızın səhvidir. Daha mən anlayışı ilə yaşamayanda, sən də o cürlə yaşamayanda daha mənə rahat gəlir. Mənin səhvi bizim səhvi olur. Və biz bir yerdə çalışırıq, biz səhvini həll eləyək. Bir yerdə çalışırıq və zəhmət çəkirik. Hamımız əziyyət çəkirik. Hamımız bir-birimizi qoruyuruq. Mən evdə yatanda, hətta dünyanın o başında biri də olanda, onu da fikirləşirəm, o da mənə aiddir. O da sanki bir bədənin üzvidir. Uzaqda da olsa belə mənimdir. Ona görə hədislərdə var ki, müsəlman, dünyanın o başında bir müsəlman narahat olsa, bu başında bir müsəlman rahat otura bilməz. Çünki bir bədəndirlər bunlar. Biri o yanda da olsa, nə dəxli? Dünyanın o başında bir müsəlman narahat olsa, bu başında bir müsəlman rahat otura bilməz. Bu formalaşmalıdır amma bizim zəhnimizdə. Bu formalaşmayandan sonra bizim həyatımız qara gətirəcək. Mən özümü düşünəcəm, sən özünü düşünəcəksən. Onda qara gələcək. Yaşaya bilməyəcək. Bunu düşündüyü də insanın həyatı gözəlləşməyə başlayır. Həyat maraqlaşır, həqiqətən şirinləşir. Və artıq başa düşürəm ki, mən təklikdə də güclü ola bilmərəm. Mən biz olanda güclü olacağım. Biz. Biz bir yerdə olanda güclü olacaq. Artıq burada mənim fikirlərim formalaşır. Mənim uğurum yox, bizim uğuru gəlir meydana. Biz uğur qazanaq. Neyniyək ki, biz uğur qazanaq? Mən neyniyəm ki, qardaşım uğur qazansın? Çünki o uğur qazansa, mən də uğur qazanıram. Ürəyin yaxşı işləməsi bütün üzvlərə təsiri var. Göz də həmçinin, qulaq da həmçinin, ayaq da həmçinin. Daha sən uğur qazananda mən niyə narahat olmalıyam ki, qardaşım? Axı, uğurda biz şərikik. Niyə sıxılmalıyam ki sənə görə? Əksinə, sən uğur qazanmayanda, yıxılanda, büdrüyəndə mən narahat olmalıyam. Mən narahat olmalıyam ki, qardaşım büdrədi. Bu fikirlər formalaşmalıdır cəmiyyətdə. Bu fikirlər formalaşmalıdır. Biz bu mən baxışından çıxmalıyıq. Biz baxışın içinə daxil olmalıyıq. Bu baxış anlanda həqiqi səmimiyyət və sevgi yaranır. Həqiqi səmimiyyət yaranır. Doğrudan artıq get-gedə başlayırıq birimizi istəməyə.